çəltikdir. Bunları bir-bir, iki-iki, fərqi yoxdur. Neçə-neçə olursa vırırıq yerə. Yəni bir-bir, iki-iki olur da bilər, bir-bir də ola bilər. Canlıların yəni bir-bir vırırıq, zəiflərin iki-iki vırırıq. Çəltik əkmək burada heç vaxt əkilməyib. Bura hardasa 5 hektar sahədir. Elə bil, onun indi hardasa 3 hektar, 3 hektar yarıma əkilib, qalanında görək eləsə əkəcəyik. Bu gəlirli sahədir bu. Onu bu illəri əkək, görək nə cür effekt verəcək. Bu işçilini əkmişik may ayında. Bu adi taxıl kimi səpilmir. Ucaya bunu güvərdirik evdə. Güvərdib şəraitdə, o cür şəraitdə güvərdib gətirib əkilib. Bu taxıl şəraitində səpilsə çıxmaz. Bunu toxumun çəltiyini istadırıq, evdə güvərdirik. Güvərdəndən sonra palatkanın altına dana güvərmiş şəraitini gətirir səpiriz suyun üzünə. İlkdir, İmişli rayonunda əkilir bunlar. Sortu Haşimi sortudur. Və İrandan gəlmədir. İndi vırmışıq inşallah yerə şitili 2 aya, 2 ay 5-10 günə də. İndi baxırıq ki, deyirəm, hava şəraiti yaxşı olsun, ya qulluq yaxşı olsun. 2 aya, 2 ay yarıma inşallah pisib götürəcək. Həməşə suyun içində olmur da. Yəni müəyyən qədər, indi sabahları bunun suyunu kəsəcək, 5-6 gün kəsəcək. Ki, bu kötük vırsın yerə, şaxlar ayrılsın da. İndi yəni bir dənəsindən heç olmasa 20-30 əmələ gəlsin. Hə, indi onu arada elə 5 gündən bir 3 gün kəsəcək ki, effekt versin də, yəni özünə şax ayrılsın, çoxalsın. O 15 gün kəsəcək, 5 gün kəsəcək, silitr verəndə kəsəcək, dərman vuranda suyun kəsəcək. Yəni o cür vardır. Həmişə suyun içində döyür. Vaxtında da ki, inşallah pisimə qalan, 15 gün qalan suyun kəsəcək ki, yeri bərkisin ki, kombayn girə bilsin içinə. Əgər yatsa, əllə pisəcək. Hektara məhsuldarlığı indi qalıb deyirəm ki, qulluqdan yenə əlavədir, bir də yerdən. İndi görürsən 65 sentiner verir, 60 sentiner verir də, o yerdən bir də qulluqdan asılır. Zavodlar var ki, bunu qabıqdan ayırırlar, düzgün şəraitində, yəni bazara da satmaq olur. Toxumda satmaq olur, belə çəltikli qabıqlısında alırlar. Gəlirli sahədir, gəlirli sahədir. İnşallah inkişaf elətdiyi hüsubuz da yaxşı olacaq. Bu illər Allah qoysa məhsuldarlıq yaxşı olsa, onu inşallah toxumun götürəcəyik. Gələnlər isə bu qaydada yox, səhbə qaydası ilə onu sahəni genişləndirəcəkdir. İndi bir əgər dəstəyimiz olsa, indi dəstək zədə olsa, ancaq belə gələn inşallah toxumun əkəcəyik. Genişləndirəcəyik sahəni, hardasa bir 10 hektar, 15 hektar baxır indi gücümüzə.